Salam dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Safxoz Ramana qəsəbəsində 2 sot torpaq sahəsində orta təmirli 3 otaq həyət evi satışa çıxıb. Evin qarşısında 11-25-ə qaraj yerləşir. Qarajı obyekt və ya digər məqsədlər üçün istifadə etmək uyğundur. Ev 163 nömrəli marşrut yolunun üstündə, mərkəzi yolun kənarında yerləşir. Qiyməti videomuzun aşağı hissəsində qeyd olunub. Daha ətraflı məlumat almaq üçün bu nömrə ilə əlaqə saxlaya bilərsiniz. 055 737 4548. Nömrəmiz ekranda da qeyd olunub. Daxil oluruq evə. Bura evin girişidir. Dəyərli kanal izləyicilərimiz, bir daha qeyd etmək istəyirəm. Ev 3 otaqdan ibarətdir. Orta təmirlidir. Evin 2 yataq otağı, 1 qonaq otağı, mətbəxi və sanuzeli var. Daxil olduq zala. Zalın ölçüləri 4x5-ədir. Gördüyümüz kimi zal böyükdür. Keçid edirik uşaq otağına. Zaldan çıxışda sol tərəfdə uşaq otağı yerləşir. Bura uşaq otağıdır. Və evə girişdə sağ tərəfdə yataq otağı yerləşir. Bu yataq otağının ölçüsü 4x5-ədir. Nəzərinizə çatdırım, evin kommunal xətləri var. İstilik sistemi kombidir və kombi işlək vəziyyətdədir. Keçirik mətbəxə. Bura mətbəxdir. Satışda evin mətbəx mebeli qalacaq. Dəyərli izləyicilərimiz, elanımızı yeniləyim. Sabunçu rayon Safxoz Ramana qəsəbəsində 163 nömrəli marşrut xəttinin üstündə, mərkəzi yolun kənarında 2 sot torpaq sahəsində orta təmirli 3 otaq həyət evi satışa çıxıb. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Yeni elanlarımız barədə məlumat almaq üçün bu videomuzu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın.